Bu gün iclas keçirildi. İlk dəfə konkret sənədlər təqdim olundu, amma onlar da əgər proses izləyirdinizsə də gördünüz ki, düzəməli formada təqdim olunmayıbdı və bu göründü ki, Rabitə Nazirliyi, yəni bu iddianı qaldıran qurum özü belə bəlli deyil ki, nəyi istəyir, nəyi istəmir. Bütün proses boyu baş prokurorluğa istinad elədi. Proses indi 3 maya təxirə salındı və 3 mayda biz baş prokurorun cəlb edilməsi məsələsinə baxacağıq. Bu təqdim olmuş sübutlarla bağlı açıq-aşkar görünür ki, yəni bu bütün burada heç bir qanunsuz informasiya yoxdur. Tamamilə qanuni informasiyalarla bağlı və qaldırılıbdır bu ərizə və tamamilə əsassız ərizədir, tamamilə əsassız işdir və icraatdır. Cəmil Həsənlinin mitinqə çağırışı və sonra saytlardan çıxarışlar, yenə screenshot düzgün formada deyil. Sonra bu xəbər, yəni İlham Əliyevin sultan elan olunacağı günü ağla gətirmək, təqdim olunan xəbərlər də bunlardır. Heç bir tarix göstərilmədən edilmiş screenshotlardır. Və bu Meydan TV ilə bağlı iki xəbər var. Cəmil Həsənlinin mitinqə çağırışı, kütləvi aksiyaların keçirilməsi və Elman Fəttahın rəy yazısı. Dini təhlükə və avtoritar tərzin bir-birinin donoru kimi rəyası bunu hər halda ekstremist fikirlərin yayılması kimi qəbul edirlər və konkret göstərmədilər ki, niyə. Turan TV ilə bağlı heç bir məlumat yox idi. Azərbaycan saatından da burada indi bu məqaləri qoydular. Tamamilə boş ittihamlardır bugünkü sübutlar. Blokları, saytlar bloklamağa imkan vermir.